Sabunçu rayon polis idarəsinin 12-ci polis şöbəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Ramana qəsəbəsində narkotik vasitələrin və psixotrop maddə olan metamfetamin, yəni patının satışı ilə məşğul olan 2 nəfər tutulub. Daxili İşlər Nazirliyindən verilən məlumata görə əməliyyat zamanı əvvəlcə paytaxt sakini olan Dövlətəli Xudaverdiyev saxlanılıb. Onun üzərindən 86 gram heroin və 27 gram metamfetamin aşkar edilib. Saxlanılan şəxs ifadəsində anası ilə birgə Ramana qəsəbəsində narkotik vasitələrin satışı ilə məşğul olduğunu bildirib. Əməliyyat tədbirlərinin davamı olaraq şöbə əməkdaşları tərəfindən Dövlətəli Xudaverdiyev ilə birlikdə narkotik vasitələrin satışı ilə məşğul olan anası, paytaxt sakini Mahirə Cavadova da tutularaq istintaqa təqdim edilib. Polis şöbəsində üzərinə baxış zamanı ondan 605 gram heroin, 3 gram metamfetamin və 1 ədəd elektron tərəzi aşkar edilib. Mahirə Cavadova aşkar edilən narkotik vasitələri şəxsiyyəti istintaqa məlum olmayan xarici ölkə vətəndaşından aldığını və hazır bükümlər şəklində qablaşdıraraq satışını həyata keçirdiyini bildirib. Faktla bağlı 12-ci polis şöbəsində toplanan materiallar Sabunçu rayon polis idarəsinə göndərilib. Adları sadalanan şəxslər tutularaq istintaqa cəlb olunublar. Əməliyyat, istintaq tədbirləri davam etdirilir.